Globus bəs nə oldu? Söz vermişdi dost ki... Ay sən oğralım, elə bilirsən var mən də götürmürəm. Məktub bir yer qalmayıb ki soruşmayım. Bitkət bey olub yoxa çıxıdı, amma tapacaq. Mən sana söz verirəm ki tapacaq. Sən hələ ki o xəritələrlə filandan dərs olu de, mən də görüm nə qayıramda. Nə qədər olsa xəritə Globusun yerini vermir. Bilirəm, bilirəm, daha nə var mı olar ay Mustafa mənim. Çox da evi yaxın gətirmə. Amma sana bir daha söz deyim ay Mustafa mənim. Bax, sən bizim zamanlara fikrin getməsin. O uşaqlar ki indi var, onlar ayrı, biz ayrı. İndiki uşaqlar elə beşikdən qalxan kimi bilirlər ki, yer yuburdu, özü də fırlar, ha! Hə, zarafat edirəm, bey. Darxımı tapacaq, tapacaq.